Xanəli 26 yaşında 2 ildir xəstədir. Sağ böyrəyində böyük mərcəməli daş, 4 sm yarım ölçüdə daşdır. İndi bu gün inşallah xəstəyə sağ böyrəyin sağ tərəfli pilolitomiya əməliyyatı olunacaq. Xəstə operasiya hazırlanıb, analizləri kafidir. Bir böyük dəyişiklik yoxdur, qeyd tərəfdən böyrə vəsi yaxarı yoxdur tərəfində. Təzyiqi stabildir. Həstə inşallah hər şey yaxşı olacaq. Gördüyünüz kimi əməliyyat sona çatdı. Sağ böyrəyin böyük daşı çıxarıldı. Gördüyünüz kimi bir ədəd daş idi. 3 sm yarım ölçüdə daşdı. Əməliyyat fasası keçdi. Hər şey yaxşı qurtarıldı. Xəstə dəriyə kosmetik tikiş qoyduq. Xəstə öz yerinə köçürdü.